Bismillahirrahmanirrahim. Hazreti Ali Aleyhisselam'ın Kabe'de doğulması meselesi hem Şii mənbələrində, hem de Ehl-i Sünnə mənbələrində qeyd olunmuşdur. Yani bu çok açıq ve aydın şekilde tarihte tespit olunmuştur. Mən istəyirəm Ehl-i Sünnə mənbələrindən birine işare edeyim. O da Hakim Nişapuri'nin müstəcək əsəridir. Hakim Nişapuri Ehl-i Sünnənin en büyük mühəddisidir. Və Sahih Müslim və Buxariyə Müstədrək adlı bir əsər yazıb. Yəni orada olmayan hədisləri əlavə olaraq yığmışdır. Adını da qoyub Əl-Müstədrəku alə Sahihəyn. Həmən o kitabda qeyd eləyir ki, Ləqəd təvatəratil əxbaru biənnə Fatımə bintə Əsəd vəllədət Əmirəl-Müminin Ali ibn Əbi Talib fi Cəvfil Kəbə. Buyurur ki, Fatime binti Əsədin Əmirül Müminin Ali ibn Əbi Talibi Kəbənin içində dünyaya gətirməsi mütəvatir həddə nəql olunmuşdur. Yəni, xəbərlər o qədər ardıcıl şəkildə çox nəql olunmuşdur ki, burada heç bir şübhə yoxdur. Mütəvatir, yəni, həddindən artıq çox nəql olunub. Hamı nəql edib bunu. Orada şübhə yeri yoxdur. Buyurur ki, bu xəbər mütəvatirdir, orada heç bir şübhə yoxdur. Amma təəssüflər olsun ki, indi məsələn, biz bu xəbəri Əhl-i Sünnə qardaşlarının yanında, oxuyanda və yaxud məsələn, deyəndə ki, Həzrəti Əli Aleyhisselam Kəbədə dünyaya gəlmişdir, Kəbənin içində təəccüb eləyirlər. Və həqiqətən də ondan da təəccüblüsü odur ki, bu xəbər Əhl-i Sünnə mənbələrində də qeyd olunduğu bir halda Əhl-i Sünnənin bundan xəbəri yoxdur. Mənə elə gəlir ki, Əhl-i Sünnə qardaşlarımızın bu xəbərdən xəbərsiz olması, bu hadisədən xəbərsiz olması onlara olunan ən böyük zülümdür. İnşallah ki, bütün həqiqətlər öz yerini, öz həqiqi məqamını tutacaqdır. Bayramınız mübarək olsun, mövludunuz mübarək olsun.